Öz biznesini qurmaq və ya sahibkarlıq fəaliyyətini genişləndirmək istəyən sahibkarlar hara müraciət etməlidir? Öz biznesini qurmaq və mövcud sahibkarlıq fəaliyyətini genişləndirmək istəyən sahibkarlar dəstək üçün birbaşa Kiçik və Orta Biznesin İnkişafı Agentliyinə, yaşadıqları ərazi üzrə KOB dostlarına və KOB evlərinə müraciət edə bilərlər. Agentlik biznesi planla, biznesə başla, biznesi işlət və biznesi inkişaf etdir mərhələləri üzrə sahibkarlara informasiya, məsləhət, biznes biliklərinin artırılması üçün təlim, dövlət və özəl qurumlarla əlaqələndirmə, hüquqi yardım, maraqların müdafiəsi, bazarlara və maliyyə resurslarına çıxış kimi istiqamətlərdə müxtəlif dəstək və xidmətlər göstərir.